Ha, problem verdi. Yani çeşme var. Neyse ne kadar? 2, 5 nefer. 5 nefer. Duyundum mu? Teşekkürler. Her vaxtınız hayır olsun hörmətli bəylər və bizi izləyən hörmətli xanımlar və bəylər. Hoş gördük hamınızı. Biz toplantımız Azərbaycan Xalq Hərəkatı Təşkilat Komitəsinin toplantısı canlı yayımla Azərfilm Facebook səhifəsində yayımlanır və bizi izləyənlərə sağ olun deyirik, salam deyirik onlara da. Təşəkkür edirik Sahil bəyə, təşəkkür edirik Azərfilmin bütün rəhbərliyinə, əməkdaşlarına və hər kəsə. Bizim bugünkü toplantımız ənənəvi olaraq qərarlarımızın icra vəziyyəti, ictimai-siyasi vəziyyət qarşıladılan vəzifələr və cari məsələlərdir. Qərarlarımızın icra vəziyyətində icra yönəliş qərarımız yox idi. Amma təşkilatlanma ilə bağlı, təşkilatda olan vəziyyətlə bağlı fikir mübadiləsi edir qərarlarımızın icra vəziyyətində. Biz cümə günü toplaşa bilməmişik obyektiv səbəbdən və bəzi subyektiv səbəblərdən. Cümə günündə olan toplantımız baş tutmayıb. Toplantıya gəlib və toplantının baş tutulmasını görənlərdən də üzr istəyirik bağışlasınlar. Yəni, bu hal baş verildi. Ona görə də izləyicilərimizin də xəbəri olsun, bizi dinləyənlərin, bizi izləyənlərin də xəbəri olsun ki, cümə günü toplantımız alınmayıb. Deməli, qərarlarımızın icra vəziyyətinə aid olan hissədə bizim rayon şəhər şöbələrinin formalaşması, təşkilatlanma istiqamətində kimin nə məlumatı varsa, zəhmət olmasa buyursun. Məlumatı olan var, buyurun, sürürüm. Təşkilatlanma məsələsi Azərbaycan daxilində o qədər yox. Xaricdə, xüsusilə Rusiyada müxtəlif şəhərlərdə Tahir bəyə İsmail olan köməkliyilə baş tutulur. Hələlik bir neçə şəhərdə oldu. Bizdə də ancaq yerlərlə telefonla əlaqə saxlayırıq. O qədər böyük irəliləyiş yoxdur. Başqa deyəcəyiniz yoxdur. Nizam bəy, sizin fikriniz var? Xeyr. Ali bəy, sizin? Yox, təşkilatın bəyəxuları yolda gələndə mənə yazın, bir yoldaşdan gələdi, şəhərə gəlsə, deyim bəs toplantıya, deyim, xaric edin, mən də üzrəyə qəbul edək. Mən də vəzət edəm, anketim oldu, indi Gəlb özü qol çəkən şəkilini də yapış qalır. Yəni, belə artımlar yavaş-yavaş mələcəyir. Belə fərqli müraciətlər çoxdur. Yəni, Ali bəy bu gün sənədəcə olaraq indi toplantıya gələrkən rastlaşdığı və ona edilən müraciəti təqdim edir. Və biz də ona münasibət bildirdik. Yəni, o canlı yayın hissədən qabaq fikir mübadiləsi elədik. Sizin başqa, Cavanşı bəy, sizin deyəcəyiniz yoxdur mu? Təşkilatlanma ilə bağlı yoxdur. Biz zəhmət olmasa İlham bəylə bir əlaqə saxlayaq, İlham bəylə danışaq, o da bizə toplantıya qatılıb, öncədən qatılıb, həm gündəliyin formalaşmasında iştirak edib, həm də indi gündəliyin bu hissəsində sözü varsa o da desin, həm də imkan daxilində səsində biraz uzaq olsun, sizlə səsləndirin. İlham bəy, salam bir ilə. İlham bəy, biz indi artıq canlı yayında başlayıbdır, toplantımız başlayıb. Biz birinci məsələmizi müzakirə edirik, qərarlarımızın icra vəziyyəti. Burada Azərbaycan Xalq Hərəkatının təşkilatlanması ilə bağlı məsələyə münasibət bildirdik. Sizin bu məsələ ilə bağlı sözünüz varsa buyurun. Ardında bizim sizin gündəliyə təqdim elədiyiniz məsələ ilə bağlı fikrinizi dinləyəcəyik. Biz artıq Azərbaycan Xalq Hərəkatını, yəni bilirsiniz ki, bu karantin rejimi ilə bağlı olaraq biz canlı olaraq toplana bilmirik. Ona görə də biz özümüz burada, bizim deməli Yevlax, Tərtər, Bərkə və Gəçevir rayonlarında
Azərbaycan Xalq Hərəkatının üzvü olan insanlarımızla birlikte, soydaşlarımızla birlikte xüsusilə bu sosial iqtisadi və iqtisadi siyaset üzrə təcrübəsi olan insanlarımız savaqlı, təcrübəli insanlarımızla bir yerdə biz artıq bu müddətki təhlillər aparırıq və o təhlillərin nəticəsində də son vaxtı baş verən hadisələrlə bağlı da biz təhlillər aparırıq, hətta onu belə deyim ki, rəsmiləşdiririk də. Eyni zamanda və apardığımız o təhlillərin nümunələşdirmənin nəticəsinə ayrı-ayrı rəylər də hazırlayırıq və bunlardan ən maraqlısı, yəni bizim bu təşkilatlanma ilə bağlı olan ən maraqlısı biri odur ki, mən niyə görə bayaq da müraciətləri, daha doğrusu tək ki, bu Belarusiyada baş verən hadisələrlə bağlı olmayan, o cümlədən bizim özümüzün də daxildə Azərbaycanda baş verən hadisələrlə bağlı da biz müraciətlərə çox ciddi önəm verməliyik. Təbii ki, onu Azərfilizmdə Qurban Məmmədov eləyir, amma müraciətləri biz adətən bir qayda olaraq xalq ümumi bir sözdən istifadə edib xalqa müraciət belə deyək ki, eləyirik. Amma əslində o xalqın tərkib hissəsini, biz o təbəqələri, çünki biz sonuncu dəfə, son bir həftədə apardığımız bu təhlillərlə bağlı belə nəticəyə gəldik ki, Qurban Məmmədovun məmurlara elədiyi bu müraciətlə bağlı olaraq deməli çox ciddi bir təsir var, nəticə var. Hətta bizim o çevikçinə atan aldığımız məlumatlardan bir şərtdə belə bir hətta məmurlar bölgələrdə olsun və yaxud mərkəzdə olsun fərq eləmir. Hətta məmurlar belə deməli bir yerdə müzakirə də eləyirlər ki, həqiqətən də bu günləri işlər Belarusiyada baş verən hadisələr, istər Azərbaycan özündə baş verən hadisələrin məntiqi nəticəsi olaraq onları da hansısa bir deməli ağır günlər gözləyə bilər və ola bilsin ki, hətta o məmurlara, yəni müraciət baxımından çox düzgündür, amma xalqı da biz o təbəqələrlə o biz bir piramida formulası da hazırlamışıq ki, yuxarıda məmurlar, aşağıda deyək ki, müəllimlər, həkimlər, üçüncü qatda məsəl üçün kommunikasiya işçiləri və nəhayət ən çox yayında olan sıravi xalq, bizim dediyimiz bu qara kütlə ki, çox təşəkkürlər olsun ki, bizim bu müraciətlərdən də ən çox, ən az faydalanan və bir çox hallarda isə söhbətin nədən getdiyini bilməyən, hadisələrin mahiyyətini alamayan sıravi xalqımızdan gedir ki, əhalinin də əksəriyyətini onlar təşkil edir. Biz təşkilatlanmamızda da, hörmətli Mir Mahmud ağa, mütləq və mütləq bu müraciətlərə çox geniş yer verməliyik və bu müraciətlər əsasında da həm biz Azərbaycan Xalq Hərəkatı olaraq, təşkilat olaraq biz özümüzü cəmiyyətə də tanıtmalıyıq və bizdən də müraciətlər mütləq və mütləq getməlidir və bu baş verən hadisələr də mən sizə deyim ki, yəni bizim rayonlarda xüsusilə Yevlax, Bərdə, Tərtər və Keçir rayonlarında, şəhərində bizim təşkilatlanma ilə bağlı və bu baş verən hadisələrin fonunda xeyli irəliləyiş var. Bu dediyim kimi də biz 7 nəfər artıq sırf bu ictimai siyasi təhlillərlə məşğuluq və bilirsiniz ki, biz Azərfilizm TV-nin götürdüyü kursla hərəkət edirik və orada da olan okuşduqları indi zaman-zaman deməli, nəzərində çatdıracaq, xalqımızın nəzərində çatdıracaq. Amma təşkilatlanmamıza baxmayaraq ki, müəyyən mənada irəliləyişlər var, amma yenə də zəifi, çünki bax, açıq bunu etiraf eləmək lazımdır ki, son bir həftədir, bəlkə də 10 gündür ki, biz bax, bugünkü kimi belə, deyim, ən azından bir qrupumuzun daxilində də olsa belə, heç bir müzakirələr eləmədik. Baxmayaraq ki, gündəmi məşğul edən çox ciddi hadisələr baş verir etiqanında. Həm keçmiş baş prokurorun həbs ilə bağlı olaraq... Oldu, biz İlham Bəy, üzr istəyirəm İlham Bəy. Siz bütün məsələlərdən danışmayın və bütün məsələləri bir-birinə qoşmayaq da. Çox-çox üzr istəyirəm. Biz birinci məsələ, qərarların icra vəziyyəti, təşkilatlanma məsələsi, Azərbaycan Xalq Hərəkatının təşkilatlanması ilə bağlı bir fikir mübadiləsi aparırıq, informasiya mübadiləsi edirik və buracan yetərlidir. İndi sonrakı məsələlər müzakirə olunduqca siz də bu məsələyə qatılacaqsınız, sözlü deyəcəksiniz. Bir işarə edeyim, bəsdir. WhatsApp-la qoşulurdu, deyilmi? Oldu, təşəkkür. Qoy qalsında qoşulur. Olar mı? Olmaz. Oldu, təşəkkür edirəm. Demək, biz qərarların icra vəziyyəti ilə bağlı, bizim icraya yönəliş konkret qərarımız yoxdur, birinci məsələ ilə bağlı.
Biz ona göre dedik ki, bu məsələdə təşkilatlanmaya bir fikir mübadiləsi edək və münasibət bildirək. İzləyicilərdən də üzr istəyərək demək istəyirəm ki, bizim təşkilatlanmanın vəziyyəti Azərbaycan yağlandırır deyə, təşkilatlanmada onlar da az iştirak edir deyə, indiki müzakirələrində onlara çox az aidiyyəti var. Yəni, bizi izləyənlər, bizi bağışlayır. Onun üçün də biz bu məsələni ötək. Bu, bəzi məsələlər var ki, bunu detallı şəkildə canlı yayım olmadan müzakirə eləmək lazımdır. Orada da kim nə qədər istəyərsə məsələyə münasibət bildirə bilər. Deməli, biz qərarların icra vəziyyəti ilə bağlı deyilənləri nəzərə alaq. Onsuz da ortalıqda konkret faktlar çox azdır, irəliləyiş azdır. Biz ötən dəfə, bir həftə bundan qabaq da xüsusi qeyd eləmişdik. Dünən də canlı yayında Tahir bəy xeyli məsələlərə açıqlama gətirdi, aydınlıq gətirdi Tahir İsmailov. O, bizim səlahiyyətli nümayəndə olaraq və bu işi görən insan olaraq bizim Azərbaycan Xalq Hərəkatının deməli, Rusiya ərazisində, Rusiya şəhərlərində formalaşması ilə bağlı məşğuldur və bütün enerjisini buna sərf edir. Ona görə də bu istiqamətdə deməli, görülən işləri ancaq biz onunla əlaqə saxlayırıq və ona müraciət eləyirik, deyirik. Siz yerinizi dəyişin, problem yoxdur. Yəni, nətər istəyirsiniz. Ona görə də biz bu istiqamətdə görülən işlərlə bağlı yalnız Rusiyadan bu məlumatlar var. Azərbaycanda təşkilatlanma ilə bağlı İlham bəyin verdiyi məlumatdan başqa, yəni bu məlumat da bizim sırf o daxili bir istifadə üçündür. Yevlax Tərtər, Bərdə və Mingəçevirdə olanlar və bu məsələlərin təqdimatı. Ona görə də bunun izləyiciyə çox-çox üzr istəyirəm, biraz az aidiyyəti var, bunu əlahiddə müzakirə edirik. İctimai siyasi vəziyyət və qarşıda duran vəzifələr. Burada nəzərdə tutmuşuq biz Belarusiyada baş verənlərə bir daha münasibət bildirmək və o cümlədən də bu münasibətdə indi İlham bəy tərəfindən təqdim olunub ki, təklif olunub ki, müraciət olsun. Və digər məsələlər, yəni burada ictimai-siyasi vəziyyətdə və qarşıda duran vəzifələrdə Azərbaycanda davam edən həbslər və bundan münasibət və bu həbslərin, belə demək mümkünsə, biraz da ictimai rəydə dırnaq arası bəzi siyasətçilər tərəfindən stimullaşdırılması və buna dəstək verilməsi məsələsi var. Bunlara münasibət bildirəcəyi təbii ki, o cümlədən də Belarusiyada baş verənlərin Azərbaycana təsiri, Azərbaycan Xalq Hərəkatının baş verənlərə münasibəti, bunu izləyicilərin də iştirakı ilə onların da vaxtını alaraq, onlarla birlikdə, dolayısıyla birlikdə də əslində bir alayısıyla birlikdə onları da iştirak edirlər, bir müzakirə edəcəyik, yəni baş verənlərə münasibətlə bağlı. Buyurun. Kim başlayır birinci? Bu və digər məsələlər, ictimai siyasi vəziyyətdə. Nizami bəy, buyurun. Təşəkkür edirəm, Mir Mahmud bəy. Azərfredum ailəsini salamlayıram, izləyiciləri salamlayıram. Demək, bu ictimai siyasi vəziyyətlə bağlı ölkədə baş verən bu və digər proseslərin nəticəsi olaraq bir məsələyə toxunmaq istəyirəm ki, təsəvvür edin ki, 31-32 il bundan əvvəl Topkana meşəsində kəsilən ağaçlarla bağlı Azərbaycanda kütləvi etiraz səsləri başladı və bu Azərbaycan torpaqlarında ermənilər tərəfindən kəsilən ağaçlara kəskin etiraz bildirildi. Bu böyük nümayişə çevrildi. Həmin nümayişdə kommunistlər öz partiya biletlərini yandıraraq kommunist partiyası sıralarını tərk elədi. Deməkdə məqsədim odur ki, İlham bəy orada qoşulsun, dinləsin, amma səsi olmasın da. Qoşulsun, söz verəndə danışalım. Bəli.
Mən məsələni nəyə gətirmək istəyirəm? Ötən bu müddət ərzində Topxanayla başlayan ermənilərin meşə soyqırımı istər Azərbaycanda insanların şəhid olması ilə bağlı, şəhid edilməsi ilə bağlı Ermənistanın Azərbaycana elan etmədiyi müharibə zamanında eləcə də torpaqlarımızın 20%-dən artığı işğal olundu. Bu işğal olunmuş torpaqların nəticəsi olaraq meydanlara çıxıb Azərbaycanın birliyi üçün, Azərbaycanda demokratik, hüquqi dövlət yaranmasından söhbət edən və sonradan partiyalar yaradan qurumlar, eləcə də Xalq Cəbhəsi, sonra AXCP-yə çevrilən Azərbaycan Xalq Cəbhəsi də itirilmiş torpaqların yalnız sülh yolu ilə geri qaytarılması ilə bağlı Avropa Şurası qarşısında mövcud indiki bu irtica hakimiyyətlə imza atıb öhdəlik götürdülər. Hesab edirəm ki, bu partiyalar neçə ki imzalarından imtina etməyiblər. Onların Azərbaycanda demokratik proseslərə qoşulması, demokratiya adından danışması sadəcə olaraq söz yığınından başqa bir şey deyil. Təklif edirəm ki, həmin adamlar ya imzalarından imtina eləsinlər, ya da o partiyaya üzv olan insanlar, sıravi insanlar o partiyanı tərk eləsinlər. Çünki onların atdığı imza necə ki, komünistlərin Azərbaycan Cumhuriyyətini suiqəstə çevrilməsi ilə bağlı Nərman Nərmanovun, digər komünistlərin atdığı imza bu gündə Avropa Şurası qarşısında götürülən öhdəlik həmin imzalarla eynidir. O vaxt 18-ci ildə, 20-ci ildə komünistlərin atdığı imza ilə eyni statuslaşır. Və siz də bu xəyanətin, necə deyirlər, partiya üzvləri, partiya sədrlərinizin atdığı imza Azərbaycanın işğal olunmuş ərazilərinə xəyanətdir və siz də o imzadan imtina olaraq o partiyaları tərk edin. Bununla bağlı mənim deyəcəyim bu qədər. O ki, qaldı bugün Avropada baş verən, Avropanın mərkəzində demək olar ki, Belarusiyada seçkilərlə, prezident seçkiləri ilə bağlı biz bu məsələyə elə yanaşa bilməliyik. Mütləq və mütləq Azərbaycan Xalq Hərəkatının bəyanatı olmalıdır. Belarusiya xalqı artıq necə deyirlər, o diktatur rejimindən boğaza yığılıb və bütün millət olaraq Belarus xalqı bugün ayaqdadır. Belarusiyanın azadlığını istəyir. Avropada demək olar ki, bu məsələyə bu son günlər müsbət yanaşıbdır, artıq dəstəkləyir. Biz də Azərbaycan Xalq Hərəkatı olaraq Belarusiya xalqının bu demokratik mübarizəsində onların yanındayıq və onlara dəstək veririk. Sözsüz ki, bununla da bağlı bizim bəyanatımız olacaqdır. Təşəkkür edirəm, sağ olun. Albay, buyurun. Mən də Nizam bəy dediklərlə qoşuluram. Deməli, hökumət xalqın iradəsi əsasında qurulmalıdır. Əgər xalq Lukaşenkanı istəyirdisə, prezidenti edirdi. İndi də istəmirsə, çıxıb getməlidir. Bu da başqa bir adı yoxdur. Ancaq Belarusiya xalqı bizə yaxın xalqlardandır. Və hər zaman bizi dəstəkləyir. Ona görə də bizim də Belarusiya xalqını dəstəkləyirik və onların yanındayıq.
minnettarım. Teşekkür. Süleyman Bey, buyurun. Deməli, bizdə bu soğukta gedən müharibədən sonra ayın 14-ü, 15-i, keçən ayın 14-ü, 15-i hadisələri göstərdi ki, millətimizdə fəallaşma əmələ gəlibdir. Bu Belarusiya məsələsi də bizim üçün bir stimul yaradır. Amma bu Belarusiya məsələsində çox təəssüflər olsun ki, bəzi yerlərdə bizdə bu informasiyanı düzgün vermələr. Buna biraz diqqətli olmaq lazımdır. Və bir məsələyə fikri yönətmək istəyirəm ki, Belarusiya cəmiyyəti ilə Azərbaycan cəmiyyəti müəyyən qədər fərqi var. Bu fərq nədədir? Azərbaycan cəmiyyəti iqtidar son 27 ildə cəmiyyəti parçalamaqla məşğul olur. Siyasi partiyaların sayı artır. Hələ yaxınlarda da bir neçə partiyanı Ədliyyə Naziri qeydiyyatdan keçirib. 60-ı keçibdir Azərbaycanda qeydiyyat almış partiyaların sayı. Bu partiyaların da çox hissəsi belə çıxır ki, millətə xidmət eləmir. Bir hissəsi iqtidara xidmət eləyir, bir hissəsi də özləri bilirlər kimi. Amma bizdən fərqli olaraq Belarusiya cəmiyyəti daha yeşdildir. Bunların yeşdil olmasına səbəb nədir? Səbəb odur ki, Belarusiyada partiyaların sayı azdır. Orada o partiyaların əksəriyyəti xalqa xidmət edir. Belarusiyada Sovet dövründən qalma zavod fabriklərin əksəriyyəti işləyir və burada kollektivlər olduğu kimi qalır. Kollektivlərdə yeşdirlik var. Sonra insanların hamısı bir yerə toparlana bilir, fikir eyniliyi var. Sonra məsələsinə gələndə təbii ki, bizdəki kimi orada da seçkiləri saxtalaşdırdılar. Əvvəlcə o xanım Tixanovskayanın yoldaşı bilirik ki, namizəd idi. Onu həbs edəndən sonra özü elə bir ki, estafeti götürdü və bu yaxınlarda da Tixanovskaya müsahibəsində deyir ki, o elə bir ki, onun namizədliyi təsdiqlənsə, o yeni prezident seçkisi elan edəcəkdir. Və digər tərəfdən də bu Lukashenko da yəni baxmayaraq ki, seçkini saxtalaşdırıb onu prezident elan ediblər, cığallığından əl çəkmir, müxtəlif bəyanatlar verir. Hətta bir yaxınlarda o NATO qoşunlarının Belarusiya sərhəddinə toplanması haqqında danışdı. Putinlə də əlaqələri oldu elədi. Amerikadan da buna fikir bildirdilər ki, NATO-nun qoşunları hücum xarakterli deyil. Onlardan qorxmaq lazım deyil, onlar müdafiə xarakterli daşıyırlar. Ona görə də NATO qoşunlarının Belarusiyaya heç bir təsiri yoxdur. Dediyim oldu ki, bu Belarusiya hadisələrindən danışaq, həm bizim cəmiyyətlə onların fərqini bilək, həm də obyektiv məlumatları işıqlandıraq ki, xalqımız da burada düzgün nəticə çıxara bilsin Belarusiyadakı hadisələrdə. Bu qədər. Təşəkkür. İlham bəy, siz dinləyirsiniz yəqin ki, biraz da orada sakitlik və buyurun, söz sizdə. Proseslərdən
anlayışımız olarsa, biz mütləq bu hadisələri təhlil eləməliyik, bunun xarakterini öyrənməliyik və nədən Belarusiya xalqının bu cür ayaqda olması və bu etiraz aksiyalarını bu cür möhtəşəm şəkildə sivil qaydada həyata keçirmək bu xarakterli şəkillərini öyrənməliyik ki, bu nədən bizdə nə üçün alınmır bu? Təbii ki, bilirik ki, Lukashenko da orada bir diktator kimi artıq formalaşmışdır, oturmuşdur. Lakin ona baxmayaraq, burada nə onun qorxusu, nə xofu, nə o rejimin hansı bir o təsir eləmək qabiliyyəti insanları dəyişə bilməli, insanları öz yollarından durdura bilməli. Mənə deyək ki, biz diqqət buna yönəltməliyik və davamlı olaraq təşkil müraciətini kifayət edəməməli. Davamlı olaraq, xüsusilə qadrətimizin bu milliyyətindən istifadə edəyik. Davamlı olaraq da biz xalqımıza bu istiqamətlərində maarifləndirmə işini aparıb, Belarusiyada baş verənlərin mahiyyətini xalqımıza çatdırıb və eyni bizim ihtimasımız bu. Tamam, ne sersin? Bizde teşkilat komitesi yıkılasıdır. Edip sizi de kurtar. Bizim bir kalb olarak ben bu meseleleri o zamanlı ötürüyor. Veyahut da bize de bir dediğim o kadar da Belarus kalbı kimi bu cür aslında hazır değil. Lakin buna bakmayarak bir İctimai Siyasi Təşkilat olaraq, Azərbaycan Xalq Hərəkatı olaraq, davamlı olaraq biz xalqa müraciətlərə eləyib, müalicələndirmə işimizi aparmalıdır ki, xalq Belarusiya və bir nələri baş verdiyini anlasın və gələcəkdə də yaxın gələcəkdə biz belə bir yolun mütləq və mütləq tutmalıyıq eyniyinə Belarus xalqı kimi biz də öz sözümüzü bu iqtidaya qarşı deməliyik. Məndən hələlik bu qədər. Mir Mahmud ağa, bir də mən istəyərdim ki, bu siyasi məhbuslarımızla bağlı, xüsusilə Rəhim bəy Qadiyevlə istifadə edib bu efirlərdə tez-tez bir münasibətimizi bitirək və o cümlədən də Rəhim bəyin bu günlərin o şəhəri ilə bacardığımız qədər tez-tez maraqlanmalıyıq, mən də ailə üzvlərini əlavə saxlayıram. Sonuncu dəfə o qızının verdiyi məlumata görə səhətində düzdə o qədər ağırlaşma olmasa da, amma hər bir halda nəzər almaq lazımdır ki, Rəhim Qadiyevin 78 yaşı var və onun həqiqətən də o qapalı yerdə, tədris xanada, ucuz şəraitsiz bir mühitdə qalması ürək ağrıdan bir məsələdir. Yəni, təbii ki, biz bilirik ki, bizim bu mübarizəmizin fonunda biz hansı səviyyədə öz işimizi qurası olsa, bu mübarizə işimizi qurasa, tez bir zamanda biz bu rejimi dəyişməyə nail olsaq, təbii ki, Rəhim Qadiyev o cümlədə də digər siyasi tutaqlarımızda öz azadlıqlarına qovuşa bilər. Nəhayət ki, bu biraz bizim üçün biraz belə deyək də, əlçatmaz kimi görünür. Amma mən Allahın qüdrətinə inanıram, o cümlədən də özümüzün gücünə, o cümlədən də əmri gücümüzə inanıram. Bilirəm ki, biz tez bir zamanda yəni bu müsbət nailiyyətləri əldə edə biləcəyik. Bu qədər hələ ki, bir Mahmud ağa indi başqa nə belə deyək ki, o ciddi mövzu müzakirə olunarsa, mən yenə də qoşula bilərəm. Məndən bu qədər. Təşəkkürlər. Siz dərd çoxdur deyə, həm dərd yoxdur deyə bütün məsələləri bir-birinə qarışdırıb bir yerdə demək istəyirsiniz. Bu da biraz gərginlik yaradır. Yəni bizə də irad tuturlar ki, bəzən də biz məhbuslarla bağlı, xüsusilə Rəhim Qazıyevlə bağlı əlahiddə heç nə müzakirə eləmirik. Yaxı biz birini qurtaraq, sonra digərinə. Biz bəli, davam edən həbslər haqqında biz ayrıca danışacağıq. Təşəkkür edirəm. Qurban bəy, sizi də salamlayırıq. Təşəkkür edirik, siz də qatılırsınız. Allah razı olsun. Və zəhmət olmasa. Buyurun, yəni müzakirə olunan məsələ Belarusiyada baş verənlər və bununla bağlı Azərbaycan Xalq Hərəkatının məsələyə münasibəti. Ondan öncə isə biz qərarların icra vəziyyətini, təşkilatlama məsələlərini fikir mübadiləsi elədik. İcraya yönəliş konkret qərarımız yox idi. Bu məlumat üçün deyək bunu. Siz də buyurun, məsələlərlə bağlı, yəni üzr istəyirik, biraz vaxtsız oldu deyəsən sizin də qatılmağınız. Yəni bizim tərəfimizdən müraciət vaxtsız oldu bəlkə. Belarus xalqı
çıxdı küçələrə 3 gün, 4 gün, 5 gün dünya şahid elədi ki, bunun axırıcı olacaqdır. Xalq doğrudan mı azad olmaq istəyir, xalq doğrudan mı qətiyyətlidir, sonra da gedəcək yoxsa yox. Ona görə əvvəl cəddədən heç bir ciddi reaksiyalar olmadı fikir verdisə. Amma zaman keçdisə 6-cı, 7-ci günlər, 8-də 9-cu suyu başlayanda ki, xalq daha çox küçələrə çıxmağa başladı, dünya gördü ki, yox, millətin qərarı gətirdi, Lukashenko'dan ayrılmaq istəyir. Ondan sonra Avropa Şurası və Beynəlxalq Təşkilatında dəstək verməyə başladı. Hətta burada bizim üçün gözümüzdə bir nümunə bundan ibarətdir ki, Svetlana Tixanovskayanın siyasətçi olmadığı, yəni peşəkar siyasətlə məşğul olmadığı hamıya aydındır. Amma Tixanovskaya nə deyir? Tixanovskaya deyir ki, mən dönən onun belə bir müraciəti yayılacaq üçün ki, mən bu prosesdə xalqının liderliyini, bu prosesin liderliyini üzərimə götürməyə hazıram. Ona görə də xalqın qarşısında olacağam və bu prosesi aparacağam nə məqsədinə? Ki, Belarusiyada demokratik seçkilər keçirilməsində şərait yaradır. Önəmli olan bu, yəni keçid dövründə, necə ki, bizdə indi bu liderlik uğrunda mübarizə gedir, mənəliyə görə xalqın birləşməyinə mani olurlar. Bunu Azərbaycan siyasətçiləri bundan dərs almalıdırlar. İndiki mərhələdə Tixanovskaya Belarusiyanın xalqının mübarizəsinin lideridir. Elə ki, Lukashenko gedəcək, hər şey sakitləşəcək. Bu çəkər 6 ay, 1 il maksimum. 1 ildən sonra və yaxud daha tez növbədən kənar bir seçki təyin olunacaqdır, elan olunacaqdır və Belarusiya xalqı öldürün əsl prezidenti seçəcək bildir. Baxın, mənaq ki, Tixanovskaya peşəkar siyasətçi deyil, hətta hərəkətləri bilirsiniz də, onu məcbur elədilər, qaçdı Belarusiyadan indi Qırbaytdan adı, Vilnusdan deyirsən. Litvada. Estoniya qaçıbdır. Yox, Litvada. Amma mübarizənin liderliyi vəzifəsini özlərinə götürür. Bizim hələ də bəzi siyasətçilərimiz və xalqımızın çox böyük bir kəsimi bir şey başa düşmək istəyirmiş ki, bu günləri söhbət gedir, Heydərzmən qarşı mübarizənin liderliyindən, prezidentlikdən yox. Bu günləri bu liderliyi Azərbaycan xalq hərəkatı götürüb özlərinə təşkilat olaraq. Ona görə də mən buradan bir daha müraciət edirəm sıralı Azərbaycan vətəndaşlarına. Baxın, görün, dərs çıxarın və kütləvi surətdə təcili Azərbaycan xalq hərəkatına qoşulun ki, sabah ülkəyə sığmaq lazım gələndə dünya görsün ki, bəli, Azərbaycan xalqı azad olmaq istəyir və dəstəyini versin. Və belə deyil, o dəstək gələcəkdir. Yetər ki, biz bir adamıza ortağa qoyaq. Təşəkkürlər, minnətlərim o ki, qaldı. Mən özü istəyirəm, mən elə gəlir ki, Rəhim Qazıyevin müdafiəsindən bağlı. Ta ki, Rəhim Qazıyevin yox, yenəcə də onunla bərabər tutulmuş, ondan əvvəl tutulan bütün siyasi məhbusların müdafiəsi bizim üçün çox vacib məsələ olmalıdır. Amma bir köynək bizə yaxın olduğuna görə Rəhim Qazıyev və Azərbaycan Xalq Hərəkatının həbs olan istənilən üzvünə biz xüsusi vaxt ayırmalıyıq, onların müdafiəsinə məşğul olmalıyıq. İki növbədə onların içəridə özlərinin maddi baxımından sıxıntı çəkməsinə imkan verməməliyik. Ailələrdən mütləq yardım edilməlidir. Ona görə də burada mən müraciət edirəm Azərbaycan vətəndaşlarına, xahiş edirəm. Yardımlarınızı əsirgəməyin. Siz Azərbaycan Xalq Hərəkatına yardım etməklə həm də birbaşa həmin o siyasi məhsusları olan ailəsinə yardım etmiş olursunuz. Biz yalan o yardımları təyinat üzrə kollektiv qaydada müzakirə edib, qərarlar qəbul edib, gözləyib. Ona görə də bu yardımları müdafiə etmək lazımdır. Bizim xalqın hüquqları uğrunda mübarizə aparan insanlar bilməlidirlər ki, onlar heç bir vaxt darda qalmayacaqlar, sahibsiz olmayacaqlar, kimsəsiz olmayacaqlar. Onlar atılmayacaqdır. Onların ailələri təmin olmalıdır. Uşaqları birinin həyat yoldaş, birinin qardaşı qoşuldu mübarizə, həbs olundur. Lakin onun ailəsi, nə bilim, atası, anası həyat çəkmədi. Ona görə də mən xahiş edirəm xalqımızdan ki, bu məsələdə də həssas olsun. Təşəkkürlər, çox sağ olun, minnətdarım. Təşəkkür, Qurban bəy, Allah razı olsun. Sizin də deyəsən vaxtınızı aldıq yəqin, siz də həkimə yuvanmazsınız. Sağ olun. Yox, mən həkimə gedəcəkdim. Aydın. Yaxşı vaxtında elədi, yəni həkimə mən
5 saat ondan sonra gelə bilərəm. Yəni çox vaxtında zəng edərsiniz. Təşəkkürlər Allah amanında. Deməli biz müzakirə etdiyimiz məsələni bu məsələni yekunlaşdırmağa çalışaq. Dostlarımız hər kəs bu məsələ ilə bağlı münasibətini bildirdi. İndi İlham bəy təklif elədi ki, bu məsələ ilə bağlı konkret olaraq layihə hazırlayır, göndərir. İlkin bəyanatımız olubdu. Bəyanat amma bizim bütün istək və arzularımızı özündə ehtiva eləməyib, əksələtdirməyib. Əslində Azərbaycan Xalq Hərəkatı olaraq biz istənilən bəyanata ardında imza qoyduğumuz istənilən bir sənədə Azərbaycan xalqı adından subyektiv də səslənsə bu məsələ, yəni onun istək və arzularına uyğun olaraq, onun mövqeyinə uyğun olaraq, xalqımızın mövqeyinə uyğun olaraq ifadə eləməliyik. Ötən dəfə ilkin hazırlanan bəyanat təbii ki, bütün bu istək və arzuları özündə əks elətdirməyib. Bu məsələ ilə bağlı danışılıbdır. İndi canlı yayında bu məsələdən üzərində dayanmırıq. Deyilənləri nəzərə alaraq təbii bizim indi Azərbaycan cəmiyyətində müxtəlif yanaşmalar var. Əslində taleylərimiz birdir. Keçmiş 15 respublikanın demək olar ki, bir ömür taleyi birdir. Hansı xalq olmağından asılmayaq, hətta düşmənin də, indi biraz belə deyəm, erməninin də, Ermənistanın da Azərbaycanla oxşar cəhətləri olub vaxtı ikən Sovet dönəmində. Vahid mərkəzdən idarə olunubdur və s. indi onlar erməniliyin saxlasalar da və s. onlar büdcədən daimi maliyyələşsələr də və büdcə olaraq da heç bir gəlirləri olmasa da SSR-i ümumi büdcəsinə kömək eləməsələr də, amma buradan qidalanıblar. Amma ümumi şəkildə biz oxşarlılarımız var, o cümlədən Belarusiyayla da. Buna görə də bizim iqtisadi vəziyyətimizi, siyasi vəziyyətimizi, tarixi o birliyimizi, siyasi birliyimizi, SSR-i və s. bunların başqa bir kontekstdən xüsusi yanaşmalıyıq. Belarusiyada baş verənlər əslində bizim hamımıza, keçmiş SSR məkanında yaşayanlara, Sovet xalqı adlandırılanların hər birisinə örnək olmalıdır. Azərbaycan üçün isə xüsusi örnək olmalıdır. Nə üçün? Ona görə ki, bizim hakimiyyətlərimizin mahiyyəti eynidir. Bizim hakimiyyətlərimiz, yəni istər Azərbaycan hakimiyyəti, istərsə Belarusiya hakimiyyəti eynidir və irticadır, diktatordur, diktatura rejimidir. Bu görə də baş verənlərdən daha çox nümunə biz götürməliyik. Amma əsuslar olsun ki, biz hətta Ukraynada baş verənlərdən vaxtı ikən nümunə götürə bilmədik. Nə bilib, onların paltarlarına oxşar paltarlarımız, şərflərimiz də olsa və s. də olsa, bu narıncı inqilabda iştirak edənlər bunu ancaq bu cürdə qəbul edəsələr də, amma mahiyyəti son nəticədə eyni olmadı, istifadə edə bilmədik. Biz Belarusiyada baş verənlərlə bağlı, bu Lukashenkonun törətdikləri ilə bağlı, burada səslənən bütün fikirləri nəzərə alırıq və təbii ki, Belarus xalqının bu mübarizəsinə dəstək veririk. Bu dəstəyimiz bir mənəvi dəstəkdir, bəyanatımızla dəstək veririk. Belarus xalqının bu azadlıq, demokratiya uğrundakı mübarizəni doğru sayırıq və bunun Azərbaycanda da bundan doğan və buna oxşar məsələləri də təqdir eləməliyik və Azərbaycanda da bunu etməkdən ötürü də Azərbaycan Xalq Hərəkatı öncədən yaradılıbdır. Azərbaycan Xalq Hərəkatı olaraq bu məsələ ilə bağlı bizim indi Qurban bəyin də ifadə elədiyi kimi, sizlərin də fikirlərinizi də səsləndirdiyiniz kimi hesab edirik ki, bu Azərbaycanda növbəti mərhələdə mütləq və mütləq Azərbaycan Xalq Hərəkatı məsələni, məsuliyyətini boynuna götürməlidir. 10-cu, 11-ci ildə, 2010-cu və 2011-ci ildə Azərbaycan siyasilərinə vaxtı ikən edilən bir müraciət vardı ki, növbəti prezident seçkilərini keçirməkdən ötürü mütləq və mütləq vahid mövqədən çıxış eləmək lazımdır və demokratik seçki keçirməkdən ötürü, onu təmin eləməkdən ötürü Azərbaycanda bir nəfərin üzərində, bir namizədin üzərində dayanmaq lazımdır. Yəni, bugün Belarusiyada baş verənlər və bu götürdən öhdəlik ki, var ki, növbədən kənar seçkilərin mütləq və mütləq demokratik bir seçki keçirmək və növbədən kənar seçkilərdə demokratiyanın qalib gəlməsinə zəmin və şərait yaratmaq məsələsi ciddiliklə bugün gündəmdə olduğu kimi biz də vaxtı ikən bu məsələni gündəmə gətirmişdik. Və bizim oradan nümunə kimi götürəcəyimiz çox məsələlər var. Azərbaycan cəmiyyəti olaraq və Azərbaycan cəmiyyətində baş verənlər də bu indiki halda növbəti bir hazırlıq mərhələsinin başlanıcısı olmalıdır.
Bizim bununla bağlı bəyanatımızın layihəsi inşallah hazır olan kimi ona əlavə düzəlişlərimizi də edək və burada səslənən fikirləri də həmin bəyanatda səsləndirək, əlavə edək və İlham bəy də bunu tez göndərsə daha yaxşı olar. İndi özü də dedi ki, tez göndərək. Bununla bağlı bu qədər. Bizim növbət... Buyurun. Deməli, bir məsələ istəyirəm diqqətini yönəldək. Bu, Lukaşenko birisində Batka deyildi bunlar. İl arasında el atası, elin babası kimi tanınırdı. Dünyanın bir hadisə baş verdi. İstəyirəm bu məsələ, özü diqqət yönəldə avtobuslarından gətirilmiş hadisi 2000-3000 adamı yığdılar zavodun həyətinə. Burada Lukaşenko çıxdı bir hündür bir yerə çıxış eləmək istədi. Burada onu fitə bastılar. Üzünə uxadi uxadi deyə əmək kollektivi şuar səsləndirdi. Və orada Lukaşenko həyatının bəlkə də birinci və son səhvini buraxdı. Bilmədi, nəsəblərə dözmədi, bilmədi, adamın elə mahiyyət əxlaqı qoymuş, neçə illəri yerədirmiş. Amma xalqla elə bir dildə danışdı, elə meydan oxudu, elə təqram istifadələr işlətdi ki, bu da onun sonu oldu. Hətta mən izləyirəm bütün bu hadisələrlə bağlı, xüsusilə Rusiya kanallarını, vacib adamları. Ona hörməti olan, ona simpatiyası olan. Bəlkə də düzəldi fikirlə yaşayan adamların hamısı dedi ki, bitti artıq. Bitti. Bu dildə xalqla danışan adam hakimiyyətə qala bilməz. Biz bir şey bilməliyik ki, İlham Əliyev 27 ildə dədəsi ilə bir yerdə xalqla bu dildə danışır. Küsur uşaq kimi, lotu kimi, bandik kimi, hörmətsiz, təkrami, zalçaldızı bir dəfə çıxış eləməklə Lukaşenko bitti deyirlər. Bu adam 27 ildir bizdə danışır, bizdə bitti demirik. Xalqımız hər şey hazırdır. Deyək ki, orada baş verən hadisə ki, Vahid namizədlə seçək. Orada ki, Vahid namizədən qoşulmadılar, ha seçək. Orada başa namizədlər də var idi. Ukraynada Vahid namizəd üzərində proses qurulmadı. Tam əksinə, xalqın özü azadlıq fikrində azad olmaq istəyir. Eləcə də müxalifət nümayəndəsi kimi seçkiyə qoşulanlar hamısı səmimi müxalifət idi. Mən istəyirəm bu məsələyə xüsusi diqqət edirəm. Bunlar səmimi müxalifətdir. Bizim kişilər kimi seçkidə işte depresiya işçisi olsun, işte biznes işçisi olsun. Artist ilə ora girmirlər, tarşıqla girmirlər seçkiyə. Bunlar səmimi müxalifət idilər. Gördülər ki, doğrudan seçki saxtalaşdırıldı. Hamısı bir nəfər kimi, bak orada vahid bəyəliyyətdə namizədsiz dursalağa seçkidən sonra. Ham dedi ki, bəli, Tkanovskaya qalib gəlibdir, Lukaşenko bir seçkiyə saxtalaşdırıbdır, biz onu qəbulləndik. Uzun da qəbul eləmədi. Əsas bu daha buna fikir eləmək lazım. Bu isə Belarus xalqını həvəsləndirdi ki, bəli, o müxalifəsində hamısı bir yerdədir, mübarizədə bir yerdədir. Təşkilatda bir yerdə olmasalar da. Saxtakarsızlığa qarşı bir yerdədirlər. Ona görə xalq həvəsləndi çıxdı küçüyə. Bizdə ən böyük problem budur. Ona görə xalq müxalifətin saxtasını əslindən ayırmalıdır. Onun arxasına getməlidir. Bu gün isə Azərbaycanda ortalıqda olan Heydərizmə qarşı mübarizə quran bütün müxalif qüvvələri biz uzaqlamalıyıq. Hamını bir istiqamətdə mübarizə dəvət eləməliyik və Belarusiyada baş verən bu hadisədən biz ciddi dərs götürməliyik. Bir dənə çıxışı ilə özünü bitən Lukaşenko bütün dünya gördü. Yəni təkrarlayıb qısadana İlham Əliyev və dədəsi 27 il eyni dildə, eyni əxlaqla, eyni qaba münasibətlə bu xalqla danışır, hər gün danışır, hər an danışır, həm də danışmır, danışıqları eləyir. Bizə ki, orada dedik, işləmi sədəkdə on gedin, dəvdim, asaram, kəsərəm, dağıdaram, heyba kimi yanaşdı insanlara. Həmin şey, İlham Əliyev 2003-cü ildə hər gün təkrar deyil, amma yox, xalq fərqindədir, xalq bu qaba güclər, adamla düşmək münasibə xilas olmaq istəyir. Yeganə işə mani olan siyasət adına meydanda oynayan, rəqs edən bəzi təlxəklərdir ki, biz bunları xalqı tanıtmalıyıq, təmizləməliyik meydanı ki, xalq bilsin ki,
kimle, hara, kime karşı mübarizə aparmalı? Teşekkürler, sağ olun. Sağ olun, teşekkürler. Növbəti məsələ, bizim davam edən həbslər məsələsi. Bu məsələlər də biri digərlə bağlıdır. İndi Qurban müəllim dediyi son fikirdən başlayaraq mən davam edəmək istəyirəm. Lukaşenkonun məşhur bu xatırlatdığı çıxışında deyəsən birinci dəfə də səsləndirdi ki, mən Belarusu heç kəsə vermərəm. Dədəsinin malı kimi də elan elədi ki, belədir və... Dedi, məni öldürün sonra, dedi, məni öldürün sonra. Hə, yəni, aydın. Bu da aslında diktatorların karakteridir və belə davam edir. Biz de Azərbaycanda niye məsələlər belədir? Biz nə müxalifətdə olanlara, nə hakimiyyətdə olanlara başa sala bilmədik, onları inandıra bilmədik ki, bu siyaset yanlışdır və biz mütləq və mütləq mübarizəni bir yerdə aparmalıyıq. Təəssüflər olsun ki, mübarizədə birləşə bilmədik. Hakimiyyətin də nümayəndələrinə, bu davam edən həbslər də ona görədir, nümayəndələrinə inandıra bilmədik ki, gün gələcək ki, sizin əl üzlən bizim başımıza bu cür əngəllər yaradırlar, kələflər örürlər, corab örürlər belədir, həbslər keçirdirlər, bir gün sizin özünüzü də həbs eləyəcəklər. Və indi hakimiyyətdə bu davam edən həbslər, həm müxalifət cərgəsindən, həm də hakimiyyətin öz daxilindən bu düşmən ovuna çıxmaların hamısı bizim dediklərimizin bir daha təsdiqidir. Və hakimiyyətdə də bizdə də son biz həm də bu nümunəni götürməliyik ki, bu sonun başlanğıcında da artıq hakimiyyət ovları qutarıb bütövlükdə, müxalifətdə insanları həbs eləməyə artıq belə demək mümkünsə limit qutarıbdır. İndi daxildə özlərinin öz nümayəndələrini, atalarından qalma nümayəndələri və s. bunları həbs eləməkdədirlər. İlham bəy bu məsələdə bu mövzuda qarışdırdı, biraz üzr istəyirəm ifadə üçün. Yəni, mövzunu bir-birinə calaq elədi, dedi. Biz də bu həbslərlə bağlı təbii ki, münasibət bildirməliyik, hər dəfə bildirməliyik. Rəhim bəylə bağlı məlumat verim ki, biz iki dəfə nümayəndə heyətimiz ailəsində olubdur. Qurban bəyin dediyi məsələlər davam etməkdədir. Həm xəstəliklə bağlı, həm vəkilliklə bağlı, digər məsələlərlə bağlı bacardığımızı edirik və o cümlədən də mən də Qurban bəyin o müraciətinə qatılıram ki, bu istiqamətdə iş görmək istəyənlər təbii ki, həm öz xəttləri ilə görə bilərlər, həm Azərbaycan Xalq Hərəkatı vasitəsilə və birbaşa da bu işi görə bilərlər, bu istiqamətdə işlər görülməlidir. O cümlədən də Azər Məmmədovla bağlı və digər həbs olunanlarla bağlı da bu işlər görülməlidir və hər zaman da bu gündəmdə saxlanılmalıdır. Biz bu məsələ ilə bağlı da müzakirəmizi davam edətdirək. Buyurun Nizami bəy, arzuluqla başlayırıq ona görə. Təşəkkür edirəm Mahmud ağa. Hə, İlham bəy siz başladınız. Buyurun, buyurun. Nizami bəyə dedim. Hə, buyurun. Hə, buyurun, buyurun danışın. Danışın. İlham bəy danışın. Danışın, buyurun. Təşəkkür edirəm. Mən Rəhim bəy, mən Qurban bəyə də burdan salamlayıram. Deməli, mən Rəhim bəylə bağlı olaraq, ona görə belə ciddi şəkildə belə tələsən olaraq istədim ki, fikrimi bildirəm ki, çünki mən həqiqətən də istəyir cəmiyyətdən olsun, istəyir bu, belə deyək də, əgər varsa səmimi şəkildə bu siyasətlə məşğul olan siyasi qurumlardan olsun, siyasi şəxslərdən olsun, mən adekvat bir reaksiya görmürəm, münasibət görmürəm. Sanki Rəhim Qaziyev bu o cür möhtəşəm bir, belə deyək də, o mücahid həyatını keçirmiş bir sərsərdə deyil, bir insan deyil. Mənim şəxsən özüm üçün mən bunu dəfələrlə demişəm ki, Rəhim bəy Qaziyev həqiqətən də bu günlərim Azərbaycan cəmiyyəti üçün Azərbaycan hər tarixində canlı bir əfsanədir. Lakin baxıram ki, xalqımız da, insanlarımız da Rəhim bəyə yaxından tanıyanlar belə ona münasibətdə çox maraqlıdır ki, belə deyim də, hansısa mən o mövqənin adını da bilmirəm, hansı sözdən ifadə edib deyim. Amma əslində, hər bir halda belə xoşa gəlməyən bir durumdur Rəhim bəylə bağlı vəziyyət. Hətta bildiyinizdə Rəhim bəylə bağlı olaraq, Rəhim bəyin həbsindən sonra müəyyən insanlar çox belə biədəb formada onun həbsinə münasibət bildirdilər. Təbii ki, bunların da cavabı verilməlidir. Siz də bir dəfə açıq efirdə bildirdiniz ki, mütləq və mütləq də bir də ayrı-ayrılıqda da, başda da siz olmaqla bunların cavabı verilməlidir. Və Rəhim bəyin olduğu kimi, Rəhim bəyin bütün o xarakterinə, xüsusiyyətlə bizim xalqımız, cəmiyyətimiz aramalıdır. Təbii ki, onlarla bağlı olaraq biz o qədər də iş görə bilmirik. İstəyir belə rəsmi hüquqi baxımdan, istəyirsə də belə maddi baxımdan o qədər də biz iş görə bilmirik. Xüsusilə ona hüquqi yardım məsələsi ilə bağlı olaraq. Çünki bilirsiniz ki, elə bir vəziyyət
yaradıblar ki, Rəhim bəyin müdafiəsi ilə bağlı çıxıb söz deməli olan insanlar, rəsmi münasibət bildirən insanlar ağızlarına sualıb durublar, suskunluqda heç kim ona münasibət bildirmir. Amma biz Azərbaycan Xalq Hərəkatı olaraq və Rəhim bəyin silahdaşları olaraq davamlı olaraq biz bunu gündəmdə saxlamalıyıq. Ən azından yəqin ki, Qurban bəy vasitəsilə və yaxud bizim deməli ölkədə kənarda, xaricdə, Avropa ölkələrində fəaliyyət göstərən o televiziyalarımızdan bağlı olaraq gəlin ki, Rəhim bəy həbsi ilə bağlı xüsusilə Türkiyə, Türkiyə Respublikasına çatdırıla bilər və o cümlədən də rəsmi olaraq onun hüquq müdafiə sistemini biz qura bilərik. İndi çalışdığımızı eləyəcəyik. Amma mənə də gəlir ki, bu günlərim artıq həm Belarusiyada baş verən hadisələr, həm də ümumiyyətlə artıq bizim cəmiyyətimizdə nisbətən, yəni bir ay hətta bundan əvvəlki vaxta nisbətən oranışını olduğunu görən bu rejim, mənə də gəlir ki, bu həbsləri ola bilsin ki, harbasa davam elətdirsin. Yəni, mən öz ətrafımda da bunu hiss eləyirəm ki, yəni bizim də burada, bu regionlarda biraz aktiv olan insanlara nəzarət olunur, təqib olunurlar. Amma mənə də gəlir ki, bu müəyyən bir müddət ərzində yəqin ki, durdurulacaq. Və bizim bu hazırda gördüyümüz iş konkret olaraq ümumi xarakter daşımalıdır. Nə mənada ki, biz bu işimizi gecə günüz yatmadan çalışıb, biz bu mübarizə üsulumuzu, metodumuzu gücləndirməliyik, elə bir səmərəli bir iş qurmalıyıq ki, tez bir zamanda biz Belarusiyada kimi dəyişikliyə nail ola bilək və yəqin ki, onların da o qanunsuz həbs olmuş bu siyasi məhbusların da elə onların da o azadlıqdan məhrum eləmə dövrü də bu rejimin dövrü ilə bərabər yəqin ki, sonuçlanacaqdır. Sadəcə olaraq biz yenə də bu siyasi məhbus məsələsində siyasi bu maddələrlə qanunsuz həbs edilmiş insanlarımızla bağlı olaraq işimizi biraz da artırmalıyıq. Biraz da indi mən siz də gedirsiniz, ziyarət edirsiniz Rəhim bəyin ailəsinə, amma məsələn Azər bəy də var, Azər Məmmədov da var. Bu özü də bilə-bilə ki, onu da orada həbs edə bilərlər. O da həqiqətən də bu mübarizəyə açıq şəkildə qoşuldu. Amma yenə də nəyək, bizim təəssüflər olsun, bizim cəmiyyət belədir. Biraz oyanıq deyil. Laqeydlik bizim artıq belə deyək də, bu axırımıza gəlib çıxıb bizi məhv eləyibdir. Ona görə də biz bu insanları bu laqeydlikdən bir az da uzaqlaşdırmaq üçün bu maarifləndirmə işimizi tez-tez efirlərdə görüşməklə, o efirlərdə biz öz, belə deyək də, münasibətimizi rəsmi olaraq bilməklə biz bu işimizi davam elətdirməliyik. Davam elətdirməliyik ki, ən azından mənə elə gəlir ki, bu günlərin bu rejimdə təmsil olunanlar heç də, bəlkə də heç bir faizə də bizdən ağlı deyirlər və bu işi də bizi qədər bilmirlər. Biz öz qabiliyyətimizi, öz bacarığımızı ortaya qoyub bu işi nailiyyətlə davam elətdirməliyik. Bu qədər deyirəm. Təşəkkür. Təşəkkür, sağ olun. İzam bəy, buyurun. Təşəkkür edirəm. Azərbaycanda bu son baş verən həbslərlə bağlı Azərbaycan hökuməti, iqtidarı, Azərbaycan iqtidarı haqq deyən dilləri, necə deyirlər, onları boğmaq istədi və onların da nümunə kimi ortaya çıxmış Rəhim Qaziyevi, eləcə də Azər Məmmədovu, Siyavuş Mustafayevi həbs elədi ki, Azərbaycanda haqq söz deyilən qüvvələrin susturulması ilə cəmiyyətdə bir qorxu xofu yaratsın. Amma əslində yanılır. Cəmiyyətdə o necə deyərlər, o birmənalı dəstəyin qazanılmaması bu günləri Azərbaycanda fəaliyyət göstərən siyasi qurumların bir yerdə fəaliyyət göstərməməsi ilə bağlıdır. Biz müxalifət olaraq bir ağızdan danışmadığımıza görə bütün dərdlərimizi, problemlərimizi bir yerdə müzakirə edib müdafiə etmədiyimizə görə bizim haqq söz deyənlərimizi bu cür boğurlar. Çox təəssüflər olsun ki, bəzi dırnaqarası siyasətçilər də buna rişqəndlə yanaşıb, hətta Rəhim Qaziyevin ünvanına necə deyirlər, təkrarlanmış fikirlər işlədirlər. Mən keçən dəfə də demişdim, yenə də o ifadələri işlədənlərə ar olsun, cəmiyyət bu insanları tanımalıdır. Bu cür müəllifin adından danışan insanları, hansı ki bunun başında Pənah Hüseynov deyanır, onun kimlər deyanır. Biz Rəhim Qaziyevin timsalında Azərbaycanda
haq söz deyənlərin hamısını müdafiə etməliyik. O cümlədən Azərbaycanda fəaliyyət göstərən müxalifətin də bilavasitə borcudur ki, haq söz deyənlərin arxasında dursun, onları dəstəkləsin. Görürsünüz, bugün təşəkkür edirəm Qurban bəyə ki, Azər Freedom kanalında açıq açıqlama verir ki, Eldar Həsənov vaxtı ilə nə qədər Azərbaycan xalqına bir belə tutduğu mövqe ilə zərbə vursa da, ziyan vursa da, amma bu günləri onun həbsi ilə bağlı biz digər məmurları da, digər o necə deyirlər, həmin proseslərə qoşulmaq istəyən Azərbaycan iqtidarında fəaliyyət göstərən məmurlara mesaj veririk ki, bax siz əgər xalqa qoşulsanız, biz sizin haqqınızı müdafiə edəcəyik, sizin hüquqlarınızı müdafiə edəcəyik xalq olaraq. Ona görə də mən hesab edirəm ki, siyasi məhsullar gündəmdə qalmalıdır. Biz daim onlarla imkan daxilində onların həm problemləri ilə, həm də azad olunmaları ilə bağlı fəaliyyətimizi gücləndirməliyik. Təşəkkür edirəm, sağ olun. Təşəkkürlər, sağ olun. Təşəkkür edirəm. İcazə verirsiniz, ağa, mən gedən ətlərim var mı dağınca? Çox xahiş edirəm, sağ olun. Təşəkkür. Sağ olun, var olun. Allah Allah. Təşəkkürlər, minnətdaram. Buradasınız, sağ olun. Buyurun, Süleyman. Deməli, bu siyasi məhbuslar haqqında biz təbii ki, bu rejimə qarşı mübarizə aparan tüm siyasi məhbusların azad olmasını istəyirik. Xüsusilə xalq hərəkatının üzvləri olan Rəhim bəy, Azad bəy, Siyavuş bəy və digərlərin azad olmasını tələb edirik. Və yeri gəldikən Azərbaycan Xalq Hərəkatı olaraq Mahmud bəyin rəhbərliyi ilə müntəzəm olaraq onların ailələri ilə görüş keçirilir, əlaqə saxlanır. Əlimizdən gələni, gücümüzdən çatanı edirik. Qaldı ki, Belarusiya məsələsi haqqında mən qısa deyəcəm. Belarusiya bizim xalqımızın nəticə çıxartmalı bir dənə vacib məsələsi var. Belarusiya xalqı göstərdi ki, xalq yekdil olanda, bir yerdə olanda onunla diktator da hesablaşmağa məhkumdur. Və Avropa, Amerikanın da demokratik qüvvələri də onları həmişə dəstəkləyirlər. Gördüyünüz kimi, əvvəlcə bir 3-4 gün Avropanın səsi çıxmadı, sonra görəndə ki, xalq yekdildi, küçələrə çıxıbdı. Avropanın bütün ölkələri Belarus xalqını dəstəklədiklərini bildirdilər. Biz də təbii ki, çıxardığımız nəticə odur ki, xalqımızın çıxardığı nəticə odur ki, biz də birləşməliyik. Bu yöndə də xalq hərəkatının boynuna böyük yük düşür. İnşallah elə gəlir ki, bizim üzvlərimizi toparlayıb, xalqımızla birlikdə xalqımızın yetirdiyinə nail olacaq. Həməşə də bütün ölkələrdə demokratik qüvvələr harada varsa biz onların yanındayıq. Diktaturanın əleyhinəyik. Belarusiyada da biz Lukaşenkanın Belarus xalqını da canla başla dəstəkləyirik. Onlara da uğurlar diləyirik. Teşəkkürlər. Hürmətli bəylər, bizim toplantımız sona çatır, yəni yekunlaşdırdıq bu canlı yayın hissəsini. Onuza təşəkkür edirik, iştirak elədiyinizə görə. Bütün məsələlərlə bağlı, gündəlikdə olan məsələlərlə bağlı münasibət bildirdik. Və bu məsələlərlə bağlı da bu münasibət bildirdiyimiz məsələlərlə də bağlı sənədimiz hazır olacaq. Siyasi məhbuslarla bağlı, yəni son həbs olunanlarla bir məsələni xüsusi olaraq demək istəyirəm ki, bizim adam olan, haqqı pozulan adama kömək eləməlidir, müdafiə eləməlidir. İşin adı budur. Başqa bir məsələ yoxdur. Orada siyasi mənsubiyyət axtarmalı deyil və bir filan partiyanın üzvüdür, filan üzvüdür, bu olmalı deyil. Başqa adlar da çəkməyə də ehtiyac
Uymuram mən kimsə nəsə deyir, eləyir filan. Bu da hər kəsin özünü mövqeyidir, haqqıdır, belə fikirləşir, belə deyir. Biz hər kəs bacardığını eləməlidir. Biz də çalışırıq ki, bacardığımızı edək. Onun yerə də bu məsələlərlə bağlı. Burada səslənən fikirləri nəzər alıraq, addımlarımızı, sənədlərimizi, bəyanatımızı, məsələlərə münasibətimizi sənədlərimizdə göstərməliyik. Yalnız bir xüsusi hal var ki, onu qeyd edeyim ki, bugün toplantıda indi Nizami bəy gec gəldi, o bilmir, dəfindən gəlirdi, Allah rəhmət eləsin. Tahir bəyin, Hacı Tahir bəyin səhhətində hələ o sağalma gelir də, yarası sağalmadadır. Onun yerdə üzrlü səbəbdən iştirak eləmir, amma toplantıdan öncə biz onunla əlaqə saxladıq, məsələlərlə bağlı da münasibətini soruşduq, bildirdik. Hamıza təşəkkür edirik, sağ olun və bizim indi hal-hazırda sizin göndərəcəyi sənədi, layihəni gözləyirik. Azərbaycan Xalq Hərəkatının təşkilatlanması istiqamətində iş görən hər kəsə təşəkkür edirik. Rusiyada xüsusi olaraq fəaliyyət göstərənlərə, başda Tahir bəy, üzr istəyirəm, Tahir İsmailov da başda olmaqla ona təşəkkürümüzü bildiririk və digər bu istiqamətdə iş görənlərə hər kəsə minnətdarıq. Şöbələrimizin, şəhər şöbələrimizin formalaşmasında, təşəbbüs qrupunun yaradılmasında iştirak edən hər kəsə təşəkkürlər. Uğurları arzulayırıq. İnşallah təşkilatlanmamızın nəticəsinin həm də millətimizə, dövlətimizə, xalqımıza xeyirli olmasını arzulayırıq. Allah amanında sağ olun. Sağ olun. Sağ olun.